Muasir Azərbaycan əlifbasının müəllifi, onomastika elminin banisi, görkəmli dilçi alim, türkoloq, ictimai xadim, Afat Qurbanovun doğum günüdür. 94-cü doğum günündə xatirəsini yad etdiyimiz alim, latın qrafikalı Azərbaycan əlifbasının 70-dən artıq elmi kitabın, eləcə də 500-dən artıq məqalənin müəllifidir. Böyük ziyalı Afat Qurbanov. Bu ad özündə bir neçə məqama ehtiva edir. Ən əsası Afat Qurbanovun adı islahçı alim, təəssüfkeş pedagog, vətənpərvər dövlət xadimi məfhumlarını bir araya gətirir. Bu ad həm də müstəqil Azərbaycanın yeniliyə açıq ziyalıların ən ön sıralarında dayanır. Dilçilik elminin inkişafına töhfə verən alim, eyni zamanda Azərbaycan əlifbasının latın qrafikasına keçidini müəllifidir. Afat Qurbanov təkcə Azərbaycan əlifbasının deyil, ortaq Türk əlifbasının müəllifidir. 34 hərfdən ibarət olan bu qrafikanın qəbulunda Afat Qurbanovun türkoloji aspektdə apardığı işlər nəticəsində 1992-ci ildə Türkiyədə Türk dilləri üçün ortaq əlifba qəbul edilmişdi. Və bugün Türkiyədə, eləcə də Qazaxıstan, Qırğızıstan, Özbəkistan, Türk dillərində bu ortaq əlifba yüksək səviyyədə qiymətləndirilir və ondan istifadə olunur. Yüksək intellektə, dünya görüşünə, zəngin mənəviyyata malik, təmkinli və müdrik ziyalı Afat Qurbanov həm də Azərbaycanda ümumi dilçilik elminin problemlərinə dair fundamental araşdırmalar aparan ilk alimdir. Onun bu kimi elmi xidmətləri ümummilli lider Heydər Əliyevin də diqqətindən yayınmadı. Dahi şəxsiyyət elmin inkişafına töhfə verən akademikin fəaliyyətini dəyərləndirib, zamanında öz xeyir duasını verdi. Mən çox şadam ki, sizin instituta Qırmızı Əmək Bayrağı ordeni vermək və Respublikanın yüksək mükafatını vermək mənə nəsib olmuşdur. Onomastika ilə bağlı Afat müəllimin gördüyü işlər keçmiş həm Ümumittifaq miqyasında, həm də hal-hazırda Türk dünyasında yüksək qiymətləndirilir. Onomastikanın bir qolu olan toponimlərin araşdırılmasında Afat müəllimin çox böyük dəstxətti var, çox böyük uğurları var. Qərbi Azərbaycanda olan toponimlərin müəyyənləşdirilməsində, yəni bu məktəbin xüsusi bir rolu var. Afat müəllimin elmi kəşflərindən biri də bu idi ki, həm də ki, müqayisəli qrammatikanın, müqayisəli dilçiliyin əsasını qoydu. Və ədəbi dil tarixi aspektində Afat müəllim yeni kəşflər elədi. Azərbaycan Pedagoji Universitetində rektor olarkən də, millət vəkili və başqa ali missiyaları yerinə yetirərkən də görkəmli akademik hər zaman millətin, xalqın tələblərini ən ümdə vəzifəsi hesab etdi. Məqamı gələndə bu problemləri yüksək tribunalardan səsləndirdi. Elşad Bayramoğlu, Mirəsul Cəfərov, Səmaya Quliyeva, ATV Xəbər.